Tanınan simalar hər zaman şəxsi həyatları ilə maraq dairəsində olublar. Onların evlənməsi də, boşanması da həmişə gündəm olur. Hazırda Azərbaycan şou biznesində boşanan bir çox məşhur var. Kanal Show bu dəfə ailə həyatı qurub ayrılan məşhurları təqdim edir. Xalq artisti Röya Ayxan 2018-2014-cü illərdə Anar Cəlilovla evli olub. Məşhur ulduzun bu nikahdan Hüseyn adlı oğlu var. Xalq artisti Aygün Kazımova isə İlqar adlı şəxslə evli olub. Cütlüyün İlqarı adlı qızı var. Məşhur aparcı və aktrisa Vüsalə Əlizadə isə həmkarı Azər İsmayılovla ailəli olub. Onun bu evlilikdən Dilək adında bir qız övladı var. Avroviziya 2011-in qalibi Nigar Camal da həyat yoldaşından ayrılıb. Onun isə iki qızı var. Evliliyi uğursuz olan məşhurlar arasında sevilən müğənni Nəfəs də var. 15 yaşında ailə quran müğənni 8 il sonra boşanıb. Onun bu evlilikdən Murad və Nuran adında iki övladı dünyaya gəlib. Müğənni Aysun İsmayılova isə Eşqin Cəlilovla evli olub, daha sonra ayrılıb. Xalq artisti Məlikə Əsədova da bir dəfə ailə qurub və boşanıb. Onun bu nikahdan Gülər adlı qızı var. Müğənni Nura Suri isə 3 dəfə ailə həyatı qurub. Sənətçinin 3 övladı var. Müğənni Mətanət Əsədova da bir dəfə ailə qurub və ayrılıb. Aparcı Lalə Azərtaş da həyat yoldaşından ayrılıb. Onun bu nikahdan 2 qız övladı var.